Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında xoş gördük sizləri. Noyabr ayı vətənimiz üçün, Azərbaycanımız üçün olduqca əlamətdar olaylarla zəngindir. Bir neçə gün bundan öncə bayraq günümüz idi. Əslində qüsurlu olsa da 12 noyabr konstitusiya günümüzdür və hər bir millətin tarixində onun konstitusiyası, əsas qanunun qəbul olunduğu gün olduqca önəmli gündür və nəhayət bugün Milli Dirçəliş günümüzdür, 17 noyabr. Bu münasibətlə bütün vətən sevər insanları, Azərbaycanın yenidən müstəqilliyə qovuşmasında əməyi olan hər kəsi təbrik edirik və Soydaş proqramının bugünkü bölümündə yenə də vətən haqqında, millət haqqında danışacağıq. Təbii ki, ötən verilişimizdən, yəni ötən həftə çəkilən verilişimizdən bugünə vətənimizin güneyində də bizi üzən bir zəlzələ hadisəsi baş verdi. Orada dünyasını dəyişən soydaşlarımızı da şübhəsiz ki, saygı və rəhmətlə anırıq. Xüsusilə Əziz Reyhana balamızın ruhu şad olsun və güneyimizdə əlimiz çatmasa da burada onlara mənəvi cəhətdən öz dəstəyimizi ifadə edirik. Verilişimiz soydaşın ənənəsinə uyğun olaraq bir daha təkrar eləmək istəyirəm ki, vətən millət haqqındadır, Qarabağımız haqqındadır. Son zamanlar Qarabağla bağlı istər şimal qonşumuzdan, istərsə də Ermənistandan fərqli bəyanatlar eşidilməkdədir. Azərbaycan cəmiyyətində artıq mən çox cəsarətlə deyə bilərəm ki, səbr daşımız, kasamız daşmaqdadır və artıq cəmiyyətin özündə də bununla bağlı müxtəlif radikal düşüncələrin də şahidi oluruq. Əslində, haqqımızdır cəmiyyət torpaqlarını, dədə-baba torpaqlarına 1 milyon qaçqındır geri dönməsi, istərsə də Azərbaycanın 10 milyon əhalisinin də haqqıdır. Yəni, hətta 50 milyon artıq dünya azərbaycanlıların da haqqıdır ki, bugün Qarabağ öz həqiqi deməli, hüquqi statusuna qayıtsın və bugün Qarabağda yaşayan soydaşlarımız öz vətənlərini, öz ata-baba yurdlarına dönsünlər. Bütün bu məsələlərlə bağlı, vətənimizin problemləri ilə bağlı, millətimizin problemləri ilə bağlı hörmətli alimimiz, bütün Azərbaycan hərəkatının sədri həm də Yasəmən xanım Qaraqoyunlu bugünkü verilişimizə dəvət etmişəm. Yasəmən xanım, xoş gəldiniz. Təşəkkür edirəm. Yasəmən xanım, ilk öncə bir ziyalı kimi, bir alim kimi son zaman baş verənlər haqqında sizin fikrinizi öyrənmək istəyərdim. Nə baş verir Yasəmən xanım? Qarabağla bağlı məsələlərdən danışırıqsa, Lavrovun Ermənistandakı bəyanatları. Şübhəsiz. Lavrov orada Qarabağ xalqı ifadəsini işlədir və qeyd edir ki, Qarabağ danışıqlar masasına, yəni bir bölgə kimi, müstəqil bir subyekt kimi danışıqlar masasında artıq Qarabağda oturmalıdır, Qarabağda iştirak etməlidir, üçüncü bir tərəf kimi. İndiyə kimi Azərbaycan-Ermənistan arasında danışıqlar gedirdisə, indi artıq üçüncü tərəf kimi Qarabağında danışıqlarda iştirak edilməsi layihələri irəli sürülür. Lavrovun da dilindən bu səslənir. Amma Lavrovdan əvvəl onu Paşinyan, yeni prezident seçildiyi zamanlarda, baş nazir olduğu zamanlarda elə Paşinyan özü səsləndirmişdi. Paşinyanın ilk çıxışlarında bu fikir öz əksini tapmışdı ki, artıq Qarabağda danışıqlarda üçüncü bir tərəf kimi iştirak etməlidir. Nə Lavrovun bu çıxışında, nə Paşinyanın çıxışında yenilik yoxdur. Zatən erməni diasporu və Ermənistan həmişə çalışırdı ki, bu müharibəni, Ermənistan işğalçılıq müharibəsini gizlətmək üçün Azərbaycan və Dağlıq Qarabağ arasında gedən bir müharibə kimi dünyaya təqdim etsin. Ermənistan qeyd edirdi ki, müharibə iki tərəf arasında gedir. Azərbaycan və Dağlıq Qarabağ. Biz Qarabağda ermənilərin hüquqlarını müdafiə edirik. Və Ermənistan bu istəyinə də nail olub. Artıq Qarabağı üçüncü subyekt kimi, ATƏT-in Minsk qrupunun bütün layihələrində üçüncü subyekt kimi iştirak edir. De facto üçüncü subyekt kimi tanınır. Sənədlərdə Qarabağın adı üçüncü subyekt kimi çəkilir. Amma günah nə Lavrovdadır, nə də Paşinyandadır. Günah Azərbaycandadır. Çünki Dağlıq Qarabağın üçüncü tərəf kimi, subyekt kimi tanınması mərhələsi Bişkek protokolundan başlanır. Bişkek protokolu kiminlə imzalandı? Protokolun imzalanmasında üç tərəf iştirak edir. Azərbaycan, Ermənistan və Dağlıq Qarabağ. Heydər Əliyev dönəmində 94-cü ildə atəşkəs müqaviləsi imzalananda Qarabağ
müstəqil, defakto, hüquqi subyekt kimi artıq sənədlərə düşdü. Səhvi nə Lavrov, nə Paşinyan buraxmamışdı. Səhvi Azərbaycan tərəfi buraxmışdı və Heydər Əliyev hökuməti buraxmışdı. Bilirsiniz, biz öz siyasətimizə də bir göz gəzdirməliyik. Və mən həmişə çox televiziyalarda çıxış edirəm, çox konferanslarda çıxış edirəm, eyni zamanda çox məqalələr yazıram ki, məhz Bişkek protokolundan sonra Azərbaycanda leksikona bir ifadə mindi. Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsi. Bu yaxınlarda bizim Elmlər Akademiyasının Qafqazşünaslıq İnstitutunda mənim rəfiqəm, çox sayğı duyduğum Rumiyyə xanım bir kitab çıxartdı. Mən baxdım ki, kitab sosial şəbəkələrdə təbliğ olunur. Həmin kitabda da yazılıb Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsi. Prezident İlham Əliyevin bütün çıxışlarında bu termin işlədilir. Ramiz Mehdiyevin bütün yazılarında bu termin var. Azərbaycan mediası bu termini işlədir. Yəni Azərbaycan tərəfi özü Dağlıq Qarabağ müstəqil subyekt kimi etiraf edir, üçüncü tərəf kimi tanıyır, etiraf edir. Eyni zamanda ATƏT-in Minsk qrupunun bütün layihələrində Dağlıq Qarabağ üçüncü bir tərəf kimi, subyekt kimi iştirak edir. Lavrovun bəyanatındakı Dağlıq Qarabağ məsələsi bizimkilərin retorikasından bir sui-istifadədir. Lavrovda heç bir yenilik yoxdur. Sonuç buna gətirəcəkdir. Səhvi buraxan tərəf Azərbaycan tərəfidir. Bilirsiniz, nə Azərbaycan hökumətinin, nə Azərbaycan müxalifətinin, nə bütövlükdə Azərbaycan cəmiyyətinin Qarabağla bağlı bəlli başlı bir strateji planı yoxdur. Ardıcıl, sistemli, məqsədyönlü bir siyasəti yoxdur. Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsi termini yanlışdır. Bu Azərbaycanı məğlub etdirən tərəfdir. Azərbaycan de facto burada Qarabağ üçüncü tərəflə tərəf kimi tanıyıb və təbii ki, Azərbaycan Ermənistanın əleyhinə manevr eləmə şansı qazandırıbdır. Lavrov da və Paşinyan da həmin terminin yaratdığı avantajlardan istifadə edərək öz fikirlərini irəli sürür. Əgər Qarabağ bu müharibədə tərəf deyilsə, onda Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsi nə deməkdir? Necə olur ki, Ali Baş Komandan İlham Əliyev bu termini işlətməklə nə demək istəyir? Bu, onu demirmi ki, bizə Azərbaycan hökuməti artıq Dağlıq Qarabağı müstəqil subyekt kimi tanıyıb, indi ATƏT-in Minsk qrupunun layihələri ki, var paket həll, mərhələli həll, ortaq dövlət proyekti, eyni zamanda Madrid prinsipləri, Kazan sənədi, Lavrov prinsipləri, bütün bu sənədlərdə Qarabağ üçüncü bir tərəf kimi tanınırsa və dediyim kimi Azərbaycan-Ermənistan Qarabağ münaqişəsi termini keçirsə, deməli, de facto Azərbaycan Qarabağ üçüncü tərəf kimi tanıyıb. Üçüncü tərəf, amma orada bir Azərbaycanlı izmasından da məsələsi ona gələcək. Bu birinci addımdır. Azərbaycan Qarabağ üçüncü tərəf kimi tanıdı Bişkek protokolu vasitəsilə və o gündən bu günə də Azərbaycan tərəfi bu termini işlətməklə əslində Qarabağın müstəqil subyekt olduğunu təsdiq edir. Və ən yüksək bu birinci mərhələ. Status verməklə bağlı da ölkənin İkinci, bəli, çox, rəsimlərindən biri Ziyafət Əsgərovun bəyanatı mən var. Mən onu da izlədim. Deməli, birinci tərəfə artıq nail olunub. Qarabağ müstəqil subyekt kimi de facto artıq qəbul edilir. ATƏT-in bütün Minsk qrupunun sənədlərində var. Azərbaycan tərəfi də ən yüksək səviyyədə bunu işlədir. Deməli, Qarabağ müstəqil Azərbaycanın, unitar Azərbaycanın ərazisi və tərkib hissəsi kimi deyil, müstəqil tərəf kimi tanınır. Bu birinci mərhələ. Artıq bu sayda xeyli işlər görülüb. Beynəlxalq konvensiyalarda, beynəlxalq danışıqlarda, beynəlxalq ictimai rəyin hazırlanmasında, Azərbaycan ictimai rəyin hazırlanmasında xeyli iş gedib. İndi ikinci mərhələ gəlir. Qarabağa deməli statusunun müzakirəsi. Qarabağın statusunun müzakirəsi məsələsi gündəmə gələndə yenə də Azərbaycan tərəfi 2005-ci ildən etibarən Dağlıq Qarabağın Azərbaycanlı icması terminini gündəmə daxil etdi. Əgər Qarabağın hüquqi statusundan söhbət gedirsə, diqqət edin, Qarabağ Azərbaycanın bir tərkib hissəsindən söhbət getmir. Baxmayaraq ki, Azərbaycan tərəfi manipulyasiya edir. Biz Dağlıq Qarabağı Azərbaycan ərazi bütövlüyü çərçivəsində
tanıyırıq deyə. Əgər Azərbaycanın ərazi bütövlüyü çərçivəsində tanıyırsınsa, Qarabağ münaqişəsi ifadəsi niyə işlədirsən? Yəni Azərbaycan tərəfinin siyasəti aydın deyil. Biraz Yasəmən xanım burada müdaxilə etmək məcburiyyətindəyəm. Azərbaycan tərəfi əgər öz mövqeyində manipulyasiya edirsə... Manipulyasiya edir, bu hakimiyyət manipulyasiya edir. Burada səbəb nə ola bilər? İcazə verir. Hakimiyyətin bəlkə milli mahiyyətindən irəli gəlir. O səbəbə də gələcək. Beləliklə, bu hakimiyyətin Qarabağ siyasətindəki yanlışlıqlarından biri Bişkek protokolunu bugünə, 26 ildə Qarabağı müstəqil subyekt kimi tanımaq və tanıtdırmaq. Bu hakimiyyət kifayət qədər onda iştirak edir. Bu birinci. İkinci, Qarabağın hüquqi statusundan söhbət gedəndə Azərbaycanlıların orada icma olduğunu sənədlərə yenə də diplomatik sənədlərdə öz əksini tapması. Azərbaycanlılar Qarabağ, deməli Qarabağ müstəqil subyektdir, Azərbaycanlılar orada icmadır. Və Qarabağın statusu referendumla həll olunacaqsa, son sözü referendumda Qara Azərbaycan xalqı deyil, diqqət edin. Qarabağ xalqı, Lavrovun işlətdiyi kimi, referendumda Azərbaycan xalqı deyil, Qarabağ xalqı iştirak edəcək və Azərbaycanlılar orada icmadırsa, təbii ki, referendumda erməni tərəf çoxluqdur və referendum erməni tərəfin istəklərinə uyğun olaraq həyata keçiriləcək. Burada iki prinsip var, yəni siz də çox gözəl bilirsiniz. Ərazi bütövlüyü prinsipi və xalqların öz müqəddəratını təyin etmə hüququ, self-determination deyilir. Burada ermənilərin ən çox istinad etdiyi bu ikinci prinsipdir, bəli, öz müqəddəratı təyin etmək hüququ. Amma bugün dünyada da ərazi bütövlüyü prinsipi önə keçməkdədir. Bəli. Əgər gerçəkdən də Rusiya bunu bilirsə, bunu dünya bilirsə, onda bizə qarşı keçirdən qərəz var. Və bir də bizim dişsiz diplomatiyamız. Birinci qeyd edim. Birinci günah Azərbaycanın diplomatiyasında, Azərbaycan hakimiyyətinin siyasətindədir. Prosesləri dərindən analiz etdikdə, bir mənzərə ilə qarşılaşırsan, belə bir mənzərə ilə qarşılaşırsan ki, Azərbaycan hakimiyyəti Qarabağı verib. Mən buna başqa heç cür bu söz oyunlarının içərisində gəldiyim məntiq budur. Azərbaycan hakimiyyəti Qarabağı verib. Çünki addım-addım diplomatik sənədlərdə əksini tapan fikirlər, layihələr və ictimai rəyin bu yöndə hazırlanması, beynəlxalq ictimai rəyin bu yöndə hazırlanması onu göstərir ki, Azərbaycan Qarabağı verib. İndi nə qalıb? Qarabağ müstəqil subyekt kimi tanınıb, indi qalıb Qarabağda referendum keçirmək və Qarabağın statusunu müəyyənləşdirilməsi. Dediniz ki, bəli, Azərbaycan tərəfi Madrid prinsiplərindən güya çıxış edərək iddia edir ki, Qarabağın statusu Azərbaycanın ərazi, yəni sərhədləri çərçivəsində həll olunacaq. Və biz Ziyafət Əsgərovdan da əvvəl illərlə, hətta Heydər Əliyevin dönəmində də elə Heydər Əliyev şəxsən özü də mən onun çıxışlarına diqqətlə qulaqsanda eşitmişəm ki, deyir ki, biz ermənilərə Qarabağda ən yüksək muxtariyyət verərik. Birincisi, siz kimsiniz ki, Azərbaycan ən yüksək muxtariyyət verirsiniz? Heç bir hökumətin və iqtidarın belə bir ixtiyarı yoxdur. Qarabağda, Qarabağa muxtariyyət verilməsi Azərbaycan xalqı bu məsələni həll edir. İcazə verir, mən burada müdaxilə edeyim. Deməli, Yasəmən xanım, 1991-ci ilin oktyabr ayının 18-ci yəqin ki, bununla bağlı hörmətli istiqlalçı deputatımız Profesor Hacıbaba Əzimovla da burada müsahibə, onunla söhbətimizə deyilik. 1991-ci ildə müstəqillik haqqında konstitusiya haqqında xalqın suverenli hüquqları ilə bağlı belə bir bənd var idi ki, Azərbaycanın ərazisi ilə bağlı hər hansı bir dəyişiklik, hər hansı bir addım atılarsa mütləq referenduma müraciət olunmalıdır, xalqa müraciət olunmalıdır. 1995-ci il konstitusiyasında ki, biz bir neçə gün bundan öncə konstitusiyamızın yaranmasını 24 illiyinin qeyd etdik. Həmin konstitusiyada o Azərbaycan xalqı ifadəsi Azərbaycan tərəfi ilə əvəz olundu. Yəni birbaşa Azərbaycan tərəfinin mənafeyini Azərbaycan hakimiyyəti ifadə edir kimi, bəli. Bəli. Bu problem, bax, bugün biz artıq onunla qarşılaşmışız. Bugün Azərbaycanda yaşayan əhalinin, baxmayaraq ki, milyonlarla insan Rusiyada, Avropada, Türkiyədə və başqa-başqa ölkələrdə, bugün Azərbaycanda yaşayan əhali A-dan Z-yə, mən inanmıram ki, Qarabağın Ermənistana verilməsini, ya Qarabağda müstəqil bir erməni dövlətinin ikinci dəfə yaradılmasına heç bir, hədir. Bəli. Buna heç bir Azərbaycanlı mümkün deyil. Amma bu Azərbaycan tərəfi ifadəsi ki, Azərbaycan hakimiyyətinə aiddir. Bəli. Bu bayaq yenə qayıdıram sizin məsələyə. Niyə görə qayıdıram? Çünki biz 1994-cü ildə bir Bişkek, bəli, deməli, üz qaramız var.
Yəni, Bişkek protokolu adlı üz qaramız var ki, yenə bu salonda, bu studiyada hörmətli istiqlalçı deputatımız Hacıbov Əzimov Bişkek protokolu haqqında həmin dönəmin yaşadıqlarına görə demişdi ki, Azərbaycana qarşı o bir Bişkek protokolu xəyanət aktıdır. Mən razıyam, bəli, xəyanət. Ümumiyyətlə, bunu qeyd edeyim. Bişkek protokolundan əvvəlki Qarabağ siyasəti ilə Bişkek protokoluna sonraki Qarabağ siyasəti olduqca fərqlidir. Və Bişkek protokolundan bugünə qədər Azərbaycan hakimiyyətinin Qarabağla bağlı yer etdiyi bütün siyasəti mən Azərbaycan xalqına və Azərbaycan tarixinə xəyanət hesab edirəm. Bişkek protokolundan əvvəl Qarabağ uğrunda müharibə gedirdi. Qarabağın qeydsiz, şərtsiz işğaldan azad olunması siyasəti gündəmdə idi və BMT-nin məlum qətnamələri var. Diqqət edin, Qarabağın qeydsiz, şərtsiz işğaldan azad olunması Əbülfəz Elçibəy dönəmdə müharibə gedirdi, ermənilərin Qarabağ tərəfdə işğal etdiyi torbaqların 52% işğaldan azad olmuşdu və müharibə davam edirdi. Heydər Əliyevin hakimiyyət çevrilişi ilə Elçibəy hökumətdən getdi və Elçibəyin hökumətdən getməsi müharibənin də taleyini, Qarabağ məsələsində taleyində dəyişiklik etdi. Heydər Əliyev gəldi, atəşkəs imzaladı. Biz torpaqlarımızın 52%-ini işğaldan azad etdiyimiz bir dönəmdə sən gəlib atəşkəs imzalamaqla nə demək istəyirdin? Atəşkəsi imzaladın, o zamandan bu zamana nə dəyişdi? Artıq atəşkəs müqaviləsi hətta Qarabağ ətrafı rayonlarının da işğalından sonra olmuşdu. Yəni, söhbət ən son rayonumuz 1993-cü ilin oktyabr ayının 29-unda Zəngilan işğal olunub. Amma, ən son qalamız Zəngilan olub. Bəli, bəli. Amma bu müqavilə ondan təxminən 7 ay, 6 ay sonra imzalanıb. Yəni, fakt budur ki, bugünkü status həmin o Bişkek protokolunda 12 mayda təsdiq oldu. Eyni zamanda Qarabağ məsələsinin ATƏT-in Minsk qrupuna verilməsi özü də bir xətadır. Və mən hesab edirəm ki, bu da ortadan qaldırılmalıdır. Baxın, indiyə qədər qeyd edirdik ki, Minsk qrupundakı həmsədr ölkələr Fransa və Rusiya Ermənistanı dəstəkləyir, Ermənistanın tərəfindədir. Amma təzəlliş isə bir neçə gün öncə artıq Amerikanın kongresi də erməni soyqırımını tanıdı. Necə olur ki, Rusiyanın hərbi bazaları Ermənistanda yerləşir. Qarabağın işğalında, Xocalıdakı olaylarda Rusiya ordusunun və Rusiyanın dəstəyi göz qabağında. Yəni, bu Qarabağın işğal olunmasında Rusiya həm də birbaşa iştirak edir. Əslində, Fransa Ermənistana dəstək verir, Amerika da artıq Ermənistana dəstək verir. Necə olur bu formatda Qarabağın statusunun müzakirəsi mümkündürmü? Şübhəsiz. Yəni, Lavrovun bəyanatı əslində Azərbaycan cəmiyyətinə bir də bu mesajı verdi ki, yəni illərdir Rusiya Minsk qrupunun həmsədri kimi bir tərəflik imitasiyası aparırdı. Onun mahiyyətini ortaya qoydu. Yəqin məndən razılaşar. Rüfət bəy, Rusiyanın əsas marağı budur ki, yəni bilirsiniz, Rusiya neçə illərdir ki, 5 rayonun qaytarılması, Laçın və Kəlbəcər dəhlizinin yaradılması və Rus ordularının, sülhməramlı qüvvələrinin Qarabağa gətirilməsi. Rusiya bu plan üzərində işləyir və bu plan Azərbaycanın maraqlarına tam cavab verir. İkinci, 11-ci Qızıl Ordunun gəlməsi anlamında. Bəli, 11-ci Qızıl Ordunun, yəni beynəlxalq hüquq çərçivəsində qəbul edilərək bu bölgəyə yerləşdirilməsi, bu bizim istiqlaliyyətimizi itirmək deməkdir. Amma gəlin görək, Avropa bizim maraqlarımızı qoruyur mu? Baxın, Rusiya Gürcüstanın Abxaziya və Asetiya bölgələrini bilirsiniz, işğal edir. Bəli, bəli. Amma bütün bunlara baxmayaraq, Avropa Gürcüstan ərazi bütövlüyünü tanıyır və Gürcüstan, bilirsiniz, bugün Avropa Birliyinə, NATO-ya inteqrasiyonlanan ölkədir və Avropanın da Gürcüstana dəstəyi var və Gürcüstanın təhlükəsizliyinin Rusiyadan qorunması missiyasını Avropa üstlənib. Amma axı Avropanın Azərbaycana münasibəti belə deyil. Axı Azərbaycan istəmədi Avropa assosiativ sazişə üzv olsun. Azərbaycan da bundan imtina elədi. Amma baxın, Azərbaycan imtina etdi. İndi bir sual doğur. Azərbaycan Avropa Birliyinə inteqrasiya olunarsa, Avropa erməni soyqırımı məsələsində geri addım atacaq mı? İndi burada məsələ... Bu sual var, bax. İndi bu reallıq budur ki, Yasəmən xanım, Avropada Dağlıq Qarabağ ermənilərinin mənafeyinə xidmət edən hər hansı bir qərar qəbul olunmuyor. Bizim Avropadan, Amerikadan, dünyada demokratiya iddiasında olan qurumlardan və beynəlxalq təşkilatlardan, xüsusilə BMT-dən ki, 4 qətnaməsi hərəkətsiz vəziyyətdə qalıb, ermənilər qulaq ardına vurublar həmin o qətnamədə. Bizim istəyimiz budur ki,
Hazırki status Azərbaycanın ərazi bütövlüyünün pozulmasıdır. Siz niyə hərəkətə keçmirsiniz? Sizə bu status niyə görə belə sərf edir? Erməni lobbisinin təsiri altındasınız? Ya Rusiya, təbii ki, Rusiyanın mövqeyi aydındır. Fransa'da da erməni lobbisinin gücü aydındır. Bəs Amerikanın bununla bağlı mövqeyi nədir? Mənim sualım sizsə... Rüfət bəy, mənim üzr istəyirəm, sözünüzü böldüm. Mənim məsələlərə baxışım bu cürdür. Rusiya Qarabağda işğalçıdır, Rusiya və Ermənistan, Avropa və Amerika bu işğalın dəstəkləyicisi. Baxmayaraq ki, Qafqaz uğrunda mübarizə, Orta Doğu uğrunda mübarizədə Rusiya və Avropa, Amerika rəqibdir, amma Azərbaycan məsələsində onlar həm də müttəfiqdirlər. Erməniləri hər ikisi də dəstəkləyir. Mən Azərbaycanın Avropaya inteqrasiya olunacağı təqdirdə Qarabağın Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməsinə çox da inanmıram. İnanmırsınız. Hərçənd ki, Azərbaycanda tutaq ki, müxalifət tərəf bunu çox ciddi şəkildə təbliğ edir. Mən buna başqa inanmıram. Başqa seçim var mı? Başqa seçim. Rusiya, İran, baxın, Çin. Hansısa başqa bir fəlsəfə olmalıdır, hansısa başqa bir seçim olmalıdır. Baxın, hal-hazırda regionda hansı proses gedir? Məsələn, Avropa və Amerika Suriyada Türkiyəyə qarşı Kürt faktoruna istifadə edir, Suriya və İraqda. Türkiyənin bölünməsində, bölünmə siyasətinə dəstək verirmi? Türkiyə Kürtləri dəstəklənirmi? Eyni zamanda Türkiyənin içərisində, siz bilirsiniz, ermənilərin bir proqramı var, Haydat proqramı. O proqrama görə Şərqi Ermənistan, yəni indiki Ermənistan və Qarabağda daxil olmaqla Şərqi Ermənistan qurulur. Şərqi Ermənistan qurulduqdan sonra növbəti plan Qərbi Ermənistanın qurulmasıdır. Qərbi Ermənistan da Türkiyənin indiki Ərzurum, Qars, İqdır, yəni Şərqi Anadolu bölgələridir. Artıq Ermənistan tərəfi Qarabağın müstəqilliyinin tanınması və Qarabağın Ermənistana birləşdirilməsi layihəsini həyata keçirir. Paralel olaraq da Türkiyəyə baskı yaparaq Qərbi Ermənistanın qurulması strategilərini həyata keçirilməsi uğrunda dünyada çox geniş təbliğat aparır. Erməni soyqırımının tanınması həmin Qərbi Ermənistan məsələsinin həll edilməsi üçün bir vasitədir. Və Amerika Türkiyə, eyni zamanda Türkiyənin bölünməsi üçün bir tərəfdə Qərbi Ermənistan, Ermənistan məsələsi var, bir tərəfdən də Kürdistan var. Türkiyəni kim bölür? Avropa və Amerika bölmürmü? Türkiyəni bölürsə, hansı qarantiyanı verirsiniz ki, biz Avropaya inteqrasiya olunanda Avropa Qarabağın, Azərbaycanın ərazi bütövlüyü içərisində... Harbisa razılaşıram, amma bəzi məqamlar var. Məsələn, Türkiyə NATO-nun üzvü olula, Türkiyə-Avro inteqrasiya yolunu tutatda, bu problemlər olmurdu amma. Türkiyə son 15 ildə bu problemlər ortaya çıxdı. Mən elə düşünmürəm. Məsələn, Türkiyə NATO-nun üzvü olduğu dönəmdə də, hətta Avropaya inteqrasiya olunduğu dönəmlərdə də Kürt projesi üzərində işlədilirdi. Kürt kimliyini formalaşdıran elə Amerika, Avropa, İngiltərə misioner təşkilatlarıdır. Türkiyənin içərisində 80-ci illərdən etibarən Kürt məsələsi həyata keçirilirdi. Eyni zamanda elə 80-ci illərdən, 50-ci illərdən hətta etibarən erməni soyqırımı dünyada tanınmağa başladı. Mənim yadımda son 20 ildə, 1999-cu ildə Abdullah Öcalanı mərhum Bülənd Əcəvid dönəmində Keniyadan gətirən də elə Avropanın istəyi ilə oldu. Yəni, bunlar reallıqdır. Baxın, gözümüzün önündə baş verir. Erməni məsələsinə, Qarabağ məsələsinə, məsələsi ilə Türkiyə dövlətinin bölünməsi və Türkiyənin erməni soyqırımı ilə küncə sıxışdırılması məsələsi arasında bir bağ var. Şübhəsiz. Biz proseslərə lokal yanaşırıq, kompleks yanaşmırıq. Biz proseslərə regional yanaşırıq, çünki Azərbaycanın məsələsi kimi. Məsələn, arxa planında Osmanlı, Türk-Qacar imperiyaları hansı prinsiplərlə devrildisə, çöşdürüldüsə, ərazisi bölündüsə, bugün Azərbaycanda Qarabağ məsələsi də, erməni məsələsi də həmin prinsiplərlə Avropa Birliyi tərəfindən dəstəklənir. Yasəmin xanım, bir dəfə təxminən 2016-cı ilin qışı idi, Avropadan yeni dönmüşdü və Türkiyədə, Türkiyə telekanallarından birindən məndən soruşdular. Dedilər, niyə görə Türkiyəyə qarşı bu baskılar var? Yəni, hətta Rusiya tərəfindən, Rusiyanın təyyarəsinin vurulması məsələsi. Dedim, məncə Avropa 500 il Avropadakı Osmanlı atlarının ayaq səslərini hələ də unutmayıb.
Yəni Türkiyənin, Avropanın Türkiyəyə münasibəti, Xristian dünyasının Türkiyəyə münasibətini anlamaq olar. Bütün bunlar Lozan müqaviləsində bitdi. Bəli, bitdi. Baxın, Osmanlı Avropaya qədər genişləndi, Balkanlara qədər genişləndi, Ərəb yarımadasına qədər genişləndi, Afrikaya doğru genişləndi. Üskidədə hakim oldu. Osmanlı çöşdürüldümü Lozanda? Türkiyə Anadoluya sıxışdırıldı, düzdümü? Türkiyə Anadoluya sıxışdırıldısa, Lozan müqaviləsində Türkiyənin sərhədləri tanındısa, həmin Lozan müqaviləsində imzalanmış sərhədlər indi niyə bölünür? Yox, təbii ki, hüquqi cəhətdən bu məsələ mənəvi məsələdir. Bəli, bir tərəfdən Lozan müqaviləsi var, bir tərəfdən də Ermənistanın, Qərbi Ermənistan iddiası var və Avropa dövlətlərinin, eləcə də Amerikanın erməni soyqırımını tanıması Türkiyənin şərq vilayətlərinin Qərbi Ermənistan olduğunu dolayısıyla tanımaq deməkdir. Aydındır. Hər halda bizim verilişimiz daha çox bu mövzu, amma bir-birinlə bağlıdır. Baxın, bir-birinlə bağlıdır. Amerikan Kongresi erməni soyqırımını nə zaman tanıdı? Bir neçə gün Türkiyənin orduların Barış Pınarı əməliyyatında. Niyə tanıdı? Nə demək idi bu? Yəni, demək idi ki, sənin əyalətin şərq torpaqları da Ermənistandır. O deməkdir. Yaxşı, əgər Türkiyə regionda Amerikan strateji müttəfiqi idisə, Türkiyə NATO-nun üzvü idisə, Avropa Birliyinə inteqrasiya olunmaq istəyirdisə, niyə Türkiyədə Kürt projesi həyata keçirilir? Niyə PKK dəstəklənir? Niyə Türkiyə bölünmək istəyir? Türkiyəni necə bölürlərsə, Azərbaycanı da o şəkildə bölürlər. Azərbaycanı da Qarabağ və Naxçıvan bölgəsi Ermənistana birləşdirilməklə Şərqi Ermənistanın qurulması prosesi başa çatır, ikinci mərhələ başlanır. Türkiyənin Şərqi Anadolu bölgələrini ələ keçirərək Qərbi Ermənistanın yaradılması və beləliklə böyük bir Ermənistan qurulur, eyni zamanda İraq, Suriya və Türkiyə ərazilərindən ibarət və bir də Güney Azərbaycanın ərazilərindən ibarət bir Kürdistan qurulur. Burada itirən tərəf kimdir? Türkiyədir, Azərbaycandır. İndi ilginc olan nədir? İlginc olan nə etməli sualıdır? Mən onu sizdən soruşmaq istəyirəm, zaten verilişimizin sonuna yaxınlaşmışıq. Mən bir sizdən sualım təbii ki, nə etməlidir? 1994-cü ildən bu günə qədər, 25 ildən artıq zaman keçib, yəni Bişkek protokolundan sonra və görünən budur ki, diplomatik yollar dalana dirənib. Əslində, diplomatik yollar özü də qaranlıq yollardır. Nəyə görə? Çünki o diplomatik mənbələr ki, var müraciət edirik, Azərbaycan hakimiyyəti, onların vasitə, məsələn, Minsk qrupu, onların həm sədirlərinin də sizin məntiqinizdən yola çıxsaq, ermənilərin mənafiyinə xidmət etdiyi Rusiya birbaşa, Fransa və Amerikanın da müəyyən qədər. 1896-cı ildən 1915-ci ilə qədər Osmanlı torpaqlarında erməni üsyanlarını dəstəkləyən Amerika və Fransa idi və İngiltərə idi. Ermənilərin türklərlə heç vaxt problemləri olmamışdı. Osmanlıda dövlət əleyhinə erməni üsyanlarını dəstəkləyən güc Amerika, Fransa və İngiltərədir. Erməni ordusunu yaradan və silahlandıran tərəf Amerika, Fransa və İngiltərədir. Qafqazlarda isə Rusiyadır. Azərbaycan tərəfi nədənsə həmişə təbliğ edir ki, güya erməni problemini Azərbaycana Rusiya yaradıb. Bəli, Azərbaycana Rusiya yaradıb. Amma bütövlükdə erməni probleminin arxasında Rusiya və Avropa dayanır. Mən Azərbaycanda nə hakimiyyətin Qarabağ siyasətini dəstəkləyirəm, nə müxalifətin. Müxalifət iddia eləyir ki, biz Avropaya inteqrasiya olunanda güya Qarabağ məsələsi həll olunacaq. Tamamilə yalandır. Nə etməli? Onda müxalifət elə bilir ki, tarix olunur. Nə etməli? Yeni strateji. Yeni tarix düşüncəsi, yeni fəlsəfə ilə məsələyə yanaşır. Bu, biraz xəyalpərəslik deyilmi? Əsla xəyalpərəslik deyil. Atatürk istiqlal mübarizəsi aparanda kiminlə vuruşurdu? Avropa ilə vuruşurdu, düzdür. Atatürk nə dedi Türk millətinə? Ərəblər Osmanlıya qarşı vuruşurdu, Avropa cəbhəsində. Doğru. Ermənilər Osmanlıya qarşı vuruşurdu, düzdürmü? Balkanlardakı Slavyanlar Osmanlıya qarşı vuruşurdu, Rum əhali, düzdürmü? Atatürk Türk millətinə nə söylədi? Türkün Türkdən başqa dostu yoxdur. Həmin prinsip bugün də artıq keçərlidir. Yeni strateji, yeni fəlsəfə nə deməkdir? Birinci, tariximizi dərin biləcəyik. Biləcəyik ki, sivilizasiya identifikasiyamız Şərq, Asiya, Türk, müsəlmandır, düzdürmü? Əgər Türkiyə, Türkiyə niyə Avropa Birliyinə qəbul olunmadı? Çünki Avropa Birliyi qeyd etdi ki,
Türkiyənin dəyərləri ilə Avropa Birliyinin dəyərləri fərqlidir. Türkiyə türk müsəlman sivilizasiyasını təmsil edir. Avropa Birliyi Ellin, Yunan, Roma və German dəyərlərini təmsil edir. Türkiyə Avropa Birliyinin içinə alına bilməz, düzdürmü? Azərbaycan Avropa Birliyinə necə inteqrasiya olunacaq? Avropa Birliyi Türkiyə kimi demokratik bir ölkəni və güclü bir ölkəni içinə almadısa, Azərbaycan ala bilərmi? Azərbaycanla Gürcüstana mütləq fərq qoyulur. Çünki Gürcüstan bir xristiyan sivilizasiyasının bir təmsilçisidir. Yeni strateji nədir? Məkanda genişlənmə, regionda güclənmə. Azərbaycan Türkiyə ilə inteqrasiya prosesinə qədəm qoyaraq, Azərbaycanın xarici siyasəti, hərbi təhlükəsizlik siyasəti Türkiyə ilə bütünləşməlidir. Azərbaycan Türkiyə ilə, Pakistanla, eyni zamanda türk dövlətləri ilə çox dərin inteqrasiyaya getməlidir. Vahid türk ordusu yaranmalıdır. Və Rusiya və Avropanın Qarabağı, Naxçıvanı işğal edib Ermənistana birləşəcəyi təqdirdə vahid türk ordusu bu məsələni həll etməlidir. Çox gözəldir, Yasəmən xanım. Yəni, təqdir olması, niyə, amma baxın, bu mümkündür mü bugün? Baxın, Ərəb Birliyi liqası var. Mümkündür, mümkün deyil. Mümkündür. Var. Amma ortaq Ərəb siyasət hələ də yoxdur. Doğru. Bu da bir. Bəli, mümkündür. Mümkündür. Niyə mümkün deyil ki? Başqa seçənək var mı? Mən belə düşünürəm. Başqa seçənək var mı? Bu söhbət siyasi, hərbi, iqtisadi birlikdən gedir. Əslində, Turan birliyindən gedir. Və bunu mən heç zamanda bunu mən demirəm, Avropa bunu Huntington dedi. Baxın, Huntington dedi. Şübhəsiz. Bunu mən demədim. Bunu Huntington dedi. Dedi ki, gələcəkdə bütün iqtisadi, siyasi, hərbi bloklar sivilizasiya identifikasiyasına görə qruplaşacaq. Aha. Mədəniyyətlər və sivilizasiyalar arası münasibətlərdə. Huntingtonun dedikləri artıq öz əksini tapır. Mədəniyyətlərin qarşıdurması ilə bağlı bəli, onun fikri. Axı, gözümüz görə-görə ermənilər həm də xristiyan faktorundan istifadə edir, düzdürmü? Hind-Avropa irqinə məxsus olması faktorundan istifadə edir, düzdürmü? Niyə Azərbaycan yox, məhz ermənilər Avropada bu qədər dəstəklənir? Halbuki, Avropanın enerji təhlükəsizliyinin qarantı Xəzər sektorunda, Qafqaz bölgəsində Azərbaycan deyilmi? Avropanın enerji ilə təchiz edən ölkələrdən biri Azərbaycan deyilmi? Bu çox geniş şeydən çox geniş mövzudur. Bunu bir verilişə, nəinki verilişlərə sığdırmaq çətindir. Bəli. İki sualım olacaq sizə. Biri qısa sualdır. Azərbaycanda demokratiya olduğu şəraitdə bizim Avro-Atlantik məkana inteqrasiyamız, yəni həm ərazi bütövlüyümüz açısından, həm millətimiz açısından bu. Siz buna necə baxırsınız? Mümkün olacaq mı? Azərbaycanın Avropa Birliyinə inteqrasiya olunduğu şəraitdə bizim ərazi bütövlüyümüzə olacağına inanmıram. Tamam. Sualınıza qısa bir cavab verim. SSR-nin tərkibində biz olduğumuz dönəmdə çox bir-birinə ziddiyyətli bir tendensiya gedirdi 40-cı illərdən sonra. Bir tərəfdən Azərbaycanda Azərbaycan elitası bütöv Azərbaycan ideyası formalaşdırırdı. Məsələn, nə qədər ziyalılar Süleymar Rüstəm var idi, Mirzə İbrahimov var idi. Azərbaycan 3000 jurnalisti, aydını bu prosesdə iştirak etmişdi. Yəni o pişəvəri hərəkatından etibarən bütöv Azərbaycan ideyası ictimai şurda populyarlaşdırılırdı. Düzdürmü? Azərbaycan elitası bu işlə məşğul idi. Tarix şuurunda, ədəbiyyatda bu yöndə çox təbliğat gedirdi. Bir tərəfdən bütöv Azərbaycan deyəsi formalaşdırıq. Amma bu tərəfdən Azərbaycan torpaqları kəsilərək davamlı Ermənistana verilir. SSR-nin içərisində Ermənistan 1918-ci ildə tarixdə ilk erməni dövləti qurulandı 18-də. Ərazisi 9000 kvadrat kilometr idi. Bugün ərazisi 29,8000 kvadrat kilometr idi. SSR-nin içərisində davamlı olaraq bütöv Azərbaycan ideyası ilə məşğul olan Azərbaycan bu tərəfdən Ermənistan qururdu. Azərbaycan torpaqları hesabına Ermənistan qurulurdu. Siz ziddiyyətli tendensiyanı hiss edirsiniz tam mi? Tam ziddiyyətli. Azərbaycanda arada heç vaxt Azərbaycan millətinin maraqlarına belə deyək, cavab verən bir hökumət və elita olmuyub. Həmin elita, həmin Mirzə İbrahimov, həmin Süleyman Rüstəm bəs niyə soruşmurdu ki, Azərbaycan hakimiyyətindən və part nomenklaturadan siz nəyə görə Azərbaycan torpaqlarını Ermənistana verirsiniz?
Gözümüzün qabağında böyük bir Ermənistan qurudu. Bu da bir başqa mövzudur. Biz son ayə... sözümü deyim, özür istəyirəm, icazə verməyəcəm. Son sözü demeyeyim, mən bir sual da verəcəm sizə, onu elə birləşdirib cavab verərsiniz. Bəli. Bugün həm də bizim milli dirçəliş günümüzdür. Elə onunla bağlı demək 31 il öncə, məhz bugün, noyabr ayının 17-sində, milyonlarla insan indiki azadlıq meydanında gecə gündüz bircə Topxana meşəsinin dağılmasına itiraz edir. Hə, o hərəkət haqqında, o xalqın ayağa qalxıb torpağına, meşəsinə belə sahib çıxdığı dönəm haqqında fərqli fikirlər var. Biz həmin dönəmdə Ermənistanda da qaçqınlarımız elə həmin dönəmdə gəldi, biz şahidiyik ona. Amma bir ziyalı kimi və o dönəmdə prosesin iştirakçısı kimi 31 il ərzində baş verənlərdən biz geriyə baxanda udduqmu, uduzduqmu? Ya Azərbaycan xalqının bir də 1988 ayaqlanmasına ehtiyacı var mı bugün? Rüfət bəy, dirçəliş gününün ilk günündə mən də meydanda olmuşam. Azərbaycanın müstəqillik qazandığı günə qədər, xalq cəbhəsinin bölünməsinə qədər mən siyasətdə ən aktiv iştirak edən şəxs olmuşam. Heç bir prosesdən geri durmamışam və ilk gündən meydanda duran şəxslərdən biriyəm. Bəli, biz Azərbaycanı müstəqil etdik. Rus imperiyası tam dağılmayıb, Rus imperiyası. Qismən dağılıb. Çünki Rus imperiyasının içərisində Rus sivilizasiyasına daxil olmayan nə qədər türk müsəlman muxtar respublikalar var. Bu, hələ Rus imperiyasının dağıldığına dəlalət eləmir. Rus imperiyası dağılmadı, amma SSR-i, belə deyək, qismən dağıldı. Amma biz müstəqil olduq, Azərbaycan müstəqil oldu. Amma biz müstəqil olduq, amma biz Rusiyanın periferiyasından qurtara bilmədik. Əgər Azərbaycanda 80 min insan Rusiya kəşfiyyat strukturlarından maaş alırsa, əgər Rusiyanın adamları, buradakı canişinləri Azərbaycan hökumətində təmsil olunursa, əgər Azərbaycan məktəblərində rus başlı uşaqlar yetişdirilirsə, hər gün rus dilli məktəblər artırsa, rus mədəniyyəti və rus elitası yenidən formalaşdırılırsa, o deməkdir ki, Azərbaycan müstəqil oldu, amma Rusiyadan tam qopmadı. Biz bugün Rusiyanın periferiyasıyıq. Düzdür, biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qol çəkməmişik, Avrasiya Birliyi içərisinə girməmişik. Amma yenə də biz Rusiyanın periferiyasıyıq. Baxmayaraq ki, Azərbaycan hakimiyyəti iddia edir ki, biz balanslaşdırmış xarici siyasət yeridirik, biz Azərbaycan müstəqildir. Azərbaycan müstəqildirsə, 20 yanvar qırğını törətmiş Primakova sərgi niyə açırsınız? Çox doğru. Azərbaycan müstəqildirsə, 80 min insan Rusiya kəşfiyyatından niyə maaş alır? Azərbaycan müstəqildirsə, Rusiyanın canişinləri niyə prezident aparatında oturur? Nədən Rusiya yanlıları parlamentə yığmışsınız? Bunlar o qədər ciddi suallardır. Onu göstərir ki, Rusiya kifayət qədər bizim daxili siyasətimizdə bizi yönləndirir. Bu bir. İkincisi qeyd etdiniz ki, həmin günlərdə Ermənistandakı yerli türklər Ermənistanı tərk edir. Yox, mən sadəcə ona işarə elədim. Bəli. Biz, və bunu da deyim, bu hakimiyyətin Azərbaycana ən böyük xəyanətlərindən biri də səhv demirəm, xəyanət deyirəm. Biri də Qərbi Azərbaycan məsələsinin beynəlxalq diplomatik danışıqlara cəlb edilməməsidir. Qarabağ danışıqlarında prioritet tərəf kimi qəbul olunmamasıdır. Qərbi Azərbaycanlıların Ermənistana qaytarılması yönündə heç bir nə diaspor siyasətində, nə hökumət siyasətində, nə təbliğat işlərinin getməməsidir. Qarabağ danışıqları ATƏT-in Minsk qrupunda o şərtlə getməli idi ki, tərəflərdən biri Ermənistandakı türklər olmalı idi. Şübhəsiz. Yəni, bir də 90-cı illərin sonlarında yenidən pasportların verilməsi. Və Azərbaycan hökuməti biz gələrkən bizim pasportlarımızı yığdılar, bizim əlimizdən aldılar, bizi Azərbaycan vətəndaşı elədilər. Bəli. Sağ olsunlar, Ermənistanın monoetnik dövlət kimi güclənməsinə çox ciddi yardım etdilər. Bəli, bəli. Və Qarabağ, yardım etdilər. Və Qarabağ məsələsində Ermənistana o qədər ciddi kömək etdilər. Necə kömək etdilər? Əgər biz Azərbaycan vətəndaşı olmadan Ermənistan vətəndaşı kimi qalsaydıq, beynəlxalq hüquq çərçivəsində, BMT qarşısında, bütün beynəlxalq təşkilatları qarşısında öz tarixi yurtlarımıza qayıdış tələb etsəydik, onun yanında Ermənistan içərisində yerli türklərin
hüquqi statusunun belirlənməsindən söhbət etsəydik və orada hüquqi statusumuzu müəyyənləşdirsəydik, onda Azərbaycan tərəfdə qalxıb deyəcəkdi ki, mən Qarabağda ermənilərin hüquqi statusunu, Ermənistanda isə türklərin hüquqi status məsələsini gündəmə gətirməliyəm. Azərbaycan hökuməti elə siyasət yeridir ki, Ermənistan tərəf güclənsin, erməni xalqı güclənsin, erməni diasporu güclənsin. Bilərəkdən ya bilməyərəkdən. Bilərəkdən. Təşəkkürlər Yasəmən xanım. Mən istəyərdim ki, sonda bir kəlmədə. Bugün 1988-ci il xalqın yenidən ayaqlanması görünürmü? Azərbaycan xalqı Rus imperiyasına qarşı Cümhuriyyət devrildikdən sonra 1918-ci ildən sonra, Cümhuriyyət devrildikdən sonra 20-ci ildən sonra. Bəli, mindən çox üsyan eləyib. SSR-yə qarşı. Baxmayaraq ki, deyirlər, SSR xalqları könüllü birləşib. Mindən çox üsyan edib və o üsyan qan içində boğdurulub. Azərbaycanda 2 milyon türk, ermənilər və ruslar tərəfindən qətl olunub. Azərbaycan xalqı SSR-nin içərisində də dəfələrlə direniş göstərib dissidentləri var. Və Azərbaycan ziyalıları Rus imperiyasına qarşı dəfələrlə direniş göstərib, tutublar, həbs ediblər, Sibirə sürgün eləyiblər, psixiatrik xəstəxanalara salıblar, güllələyiblər. Azərbaycan xalqı imperiya qurmuş türk milləti, türk millətidir. Türk Qacar imperiyasını qurub, Səfəviləri qurub, türk milləti Osmanlını qurub, türk milləti Rus imperiyasının heç vaxt bir üzvü ola bilməz. Və Azərbaycan xalqı həmişə Rus imperiyasına qarşı mübarizə aparıb. Yeni 1988-ci illər yenə də gündəmdədir və hər hansı hakimiyyət Qarabağı ermənilərə verə bilməz. Azərbaycan xalqının iradəsindən kənar Qarabağı heç bir hakimiyyət, heç bir müxalifət və iqtidar həll eləyə bilməz. Son sözü biz deyəcək, İnşallah. Millət deyəcək, xalq deyəcək və Qarabağ məsələsində də nə Heydər Əliyev hakimiyyəti, nə də bundan sonra gələn iqtidar Qarabağ məsələsində ehtiyatlı olsunlar. Yəni, tariximizə qara ləkə kimi düşməsinlər. Siz, əziz izləyicilər, bugün biz Qarabağımızdan danışdıq, problemlərimizdən danışdıq və bir daha milli dirçəlişimizə olan tələbatdan, ehtiyacdan danışdıq və verilişimizin bugünkü qonağı filosof alim, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu idi. Sağ olun, milli dirçəliş günümüz bir daha mübarək olsun.